Hər vaxtınız xeyir, Real Interview-dayıq. Ötən gün ATƏT-in Minsk qrupunun həmsədrlərinin Bakıya səfəri oldu. Təbii ki, bu səfər onların öz təşəbbüsü ilə gerçəkləşdi. Azərbaycan tərəfi də buna etiraz etmədi. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları və Fransalı həmsədrləri qəbul etdi və bir sıra məsələlərə toxundu. Biz də elə bunu müzakirə edəcəyik. Beləliklə, qonağımız Yeni Müsavat Media qrupun rəhbəri Rauf Arifoğludur. Onunla bərabər Skype-la, təbii ki, Skype vasitəsilə məsələni müzakirə edəcəyik. Xoş gördük, Rauf müəllim. Xoş gördük, hər vaxtınız xeyir olsun. Rauf müəllim, bayaq da qeyd etdiyim kimi istəyirəm ki, bu ötən gün prezidentin qəbul etdiyi həmsədrlərinin daha doğrusu fəaliyyətlə bağlı məsələni müzakirə edək. Deməli, Azərbaycan 30 ilə yaxın bir müddətdə Ermənistan-Azərbaycan münaqişənin həllini gözlədi və nəhayət özü hərbi yolla bu məsələni belə deyək, çözdü. Necə düşünürsünüz? ATƏT-in Minsk qrupunun həmsədrləri 28 il ərzində təbii ki, belə deyək də, münaqişənin həllinə heç bir tövbə vermədi. Siz özünüz bunu necə şərh edə bilərsiniz? Əvvəla, prezidentin dünənki çıxışı televiziyalar, kütləvi informasiya vasitələri ilə yayıldı və əminəm ki, bütün azərbaycanlıların hamısının ürəyindən tikan çıxıb. O 28 ildə ATƏT-i Minsk qrupundan yığdığımızı prezident onların üzünə Azərbaycan xalqının adından, yalnız adından deyil. Və oradakı ən böyük, ən ciddi məqamsa mən sizi buraya dəvət etməmişəm ifadəsi idi. Yəni, ATƏT-in Minsk qrupu 28 il ərzində ancaq və ancaq bu münaqişənin dondurulması ilə Ermənistanın xeyrinə beyanatlar, tövrlər sərgiləməklə məşğul olub və Azərbaycan xalqının heç bir gözləntisini qarşılamayıb. Heç bir, hər hansı bir məqamda, hər hansı bir zaman kəsiyində Azərbaycan xalqının hansısa bir gözləntisi Minsk qrupunun həmsədrləri tərəfindən qarşılanmayıb. İndi isə onlar artıq həll olmuş münaqişənin keçmiş tərəflərindən birinin prezidenti ilə görüşdülər və orada da cavablarını aldılar. Prezident onlara indi sizə bizim söylədiyimiz, özəl şəkilində verdiyimiz fikir və tövsiyələri bildirdi və qeyd etdi ki, ATƏT-in qrupunun artıq Dağlıq Qarabağ adlı keçmiş münaqişə ilə məşğul olma ehtiyacı yoxdur. Azərbaycanın da buna ehtiyacı yoxdur və ATƏT-in Minsk qrupunun bundan sonraki fəaliyyət istiqamətləri haqqında çox maraqlı tövsiyələr verdi. İnfrastrukturun yaradılması, bölgədə daimi sülhün, barışın, xalqlar arası münasibətlərin yaxınlaşdırılması, yol çəkilişi, başqa məsələlər nüansla ortaya çıxarkən öz tövbələrini vermək və bu kimi humanitar və humanist addımlar, yəni artıq hakimlik rolunu ATƏT-in Minsk qrupunun Dağlıq Qarabağla Azərbaycanın ən böyük problemi ilə bağlı hakimlik rolunu Azərbaycan prezidenti, Azərbaycan dövləti adından dünən ləğv etdi. Bu proses rəsmi olaraq dünən baş verdi. Artıq ATƏT-in Minsk qrupu adlı bir qurum, onların ki həmsədrləri 3 dünya dövlətidir, Amerika, Rusiya və Fransa, bunlar artıq bizim hakimimiz deyil və bölgədə baş verən proseslərdə əsas rol oynamır və bundan sonra inanıram ki, ümumiyyətlə heç bir rol oynamayacaq. Bu da Azərbaycan xalqını da, o xalqın bir fərdi kimi məni də proses olaraq çox məmnun etdi. Çünki biz haqlıyıq, biz dürüstük, biz doğruyuq və bu müddət ərzində, 28 il ərzində də haqlı olmuşuq. Son 44 gün ərzində, mən nəzərdə tuturam müharibə müddətini, o müddət ərzində də şəffaf, açıq və haqlı olmuşuq. O müharibədən keçən müddətdə, 10 noyabr bəyannaməsindən sonra keçən müddətdə də biz haqlı və şəffaf olmuşuq. Bütün dünya qarşısında, bütün ədalət kateqoriyası qarşısında biz özümüzü şəffaf şəkildə və haqlı şəkildə, dürüst şəkildə hər zaman təqdim edirik. Rauf müəllim, deməli, dünənləri prezident həm də onlar üçün bir şərait yaratdı ki, fikirlərini açıq şəkildə ifadə eləsinlər. Cavab qane edici oldu mu sizcə? Yox, təbii ki. Yəni, əvvəla necə qane edici ola bilər? Birinci, ona görə ki, həmsədrlərdən biri Fransa açıq aydın şəkildə erməni pərəs mövqü tutursa və Azərbaycan prezidenti də fürsətdən məqamdan istifadə edib o nüansı, o məqamı Fransa həmsədrinin
Fransalı hemsedrin üzüne söyle. Ve bu, indi onların söyleyeceği ne sözü olabilir ki? Yani, ne diyebilirler ki? Artık münaqişe Azerbaycan tarafından beynəlxalq hukukun norma ve kaydalarına uygun şekilde həll olunub BMT'nin bütün karar ve qətnamələri Dağlıq Qarabağla bağlı, Kəlbəcər ve diğer bölgelerle bağlı hayata geçirilir. İndiki proses devam ediyor ve bölgeden ermeni silahlılarının çıkarılması prosesi devam ediyor. Bilirsiniz ki onlar provokasyalarla meşguldular ve bununla bağlı Azerbaycan hüquq-mühafizə organları, Müdafiə Nazirliği, Milli Təhlükəsizlik Nazirliği dönem daha bir antiterror əməliyyatı həyata keçirməyə məcbur qalır. Bəs belə məqamlarda və belə anlarda həmsədrlərin, xüsusən də Fransa'nın təmsil edən həmsədrinin açıqlamaları təbii ki, Azərbaycanı qane etmir. Azərbaycan vətəndaşı olarak bizi də qane etmir. Ədalətli deyil, doğru deyil, dürüst deyil. Erməni mövqeyindən, işğalçının mövqeyindən çıxış edir və biz də buna təəssüf edirik. Yəni, Fransa kimi Avropanın, Mərkəzi Avropanın qədim bir dövləti və Azərbaycanın çox simpatiya ilə yanaşdığı müharibəyə qədər təbii ki, bir dövlət özünü Azərbaycan ərazisində və bölgədə demək olar ki, nüfuz olaraq bitirdi. Təbii ki, biz Fransa xalqına saygımızı, hörmətimizi, sevgimizi yenə də saxlayırıq. Ama Macron başta olmaqla Fransa iktidarına, o cümlədən də Fransanı ATƏT-in Minsk qrupunda təmsil edən həmsədrlik təsisatına bizim ciddi etirazlarımız var. Sizce bundan sonra Minsk grupunun hemsedirleri faaliyetini hansı formada devam ettirebilecek? Bununla bağlı bayağı söyledim. Bunun üzerinde bir daha dayanak. Artık münaqişe yoktur. Bunu Azerbaycan tarafı Prezidentin ve Ali Başkomandanın timsalında 1 dekabr tarixli 2020-ci il çıxışında ortaya koydu ve bir Azerbaycan mövqeyi bundan ibarətdir ki, Dağlıq Qarabağ'da münaqişe yoktur. Çünkü bu münaqişeni Azerbaycan öz gücüyle ve dost ülkelerin Türkiye başta olmakla desteğiyle halletmiş durumda. Azerbaycan bu münaqişeni halletmekte bölgede yeni bir format da yarattı. Rusya, Türkiye, Azerbaycan müttefikliği daha doğrusu inç əlaqələrin yeni boyuta keçmesi o cümleden de İran'ın da dahil olmasıyla bölgede infrastrukturların yaradılması, açılması, yolların açılması şərtiyle yeni faydalı əməkdaşlıq formatı müəyyən etdi. ATƏT-in Minsk qrupu bu formata uyğun deyil ve bundan sonraki proseslere de uyğun deyil. Biz özümüz görəcəyik. Onlar inanıram ki bir daha gelmeyecekler Azerbaycan'a. Çünkü gelip ne edecekler ki? Münaqişe həll olundu. Münaqişenin yerde kalan tör töküntülər ve bir sıra bölgede kalan Ermeni hərbi silahlıları artık Rusya ve Azerbaycan'ın o cümleden de Türkiye'nin yakından emektaşlığı sayesinde temizlenecek ve temizlenir bu prosesle başlıyor. Ve bu yeni formatların hiçbirine ne Fransa'nın ne Amerika'nın dahil olma imkanları yoktu ve buna yer de yok aslında. Çünkü onlar bu arazide yerleşmediler, araziye komşu değiller, hiçbir başka maraqları, çıxarları, iqtisadi çıxarları yoktu. Kommunikasiya deməli xətləri onların ərazisindən keçmir. Bu adını çəkdiyim dörd dövlətə aiddir. Rusya, təkrar edirəm, Rusya, Türkiyə, İran və Azərbaycan təbii ki, buraya qoşulsa, özünü ağırlığa aparsa və prezidentin şərtləndirdiyi kimi normal davranış və itaət göstərsə, kapitulyasiya aktına riayət etsə, Ermənistan da buraya daxil olacaq və bölgənin açılan yeni imkanlardan, yeni şərtlərdən, şəraitlərdən istifadə edərək bölgənin imkanlarından faydalanabilir. ATƏT-in Minsk qrupu adlı bir qurumun burada hər hansı bir işi artıq qalmayıb. Raf müəllim, açıq olaraq belə yəni söylədiniz ki, yəni münaqişə yoxdursa, deməli ATƏT-in Minsk qrupundan da söhbət gedə bilməz. Yəni belə anlaşıldı. Amma burada bir məsələ var idi. Bu Türkiyənin proseslərə cəlb olunması məsələsi. Burada deməli prezident de ATƏT-in Minsk qrupunun iki həmsədri söhbətində bir daha vurguladı ki, Türkiye 11 ATƏT Minsk qrupu ölkəsindən biri kimi proseslərdə yaxından iştirak etməlidir və edir. Ve Türkiye'nin iştirakıyla artık Rusya-Türkiye monitoring
mərkəzi yaradılıb və prezident də dünən bunu hətta fəaliyyət mərkəzini belə göstərdi. İşğaldan azad olunan Azərbaycanın qədim rayonlarından biri Ağdam rayonunda birisi ki, Stepanakertə cəmi 20 kilometr. Daha doğrusu düzəldirəm ermənilərin dili ilə Stepanakert bizim anlamımızla sevgili Xan kəndimizə 20 kilometr məsafədə, 18-20 kilometr məsafədə yerləşəcək. Bu bizim üçün çox strateji bir məsələ idi, əhəmiyyətli məsələdir və Türkiyə artıq Azərbaycanın sayəsində və dəvəti ilə vətən müharibəsi başlayan bir gündən mənəvi siyasi olaraq bu prosesin içərisindədir. Bilirsiniz ki, Türkiyə prezidenti və Türkiyənin xarici işlər naziri müvafiq olaraq Rusiya prezidenti və Rusiyanın xarici işlər naziri ilə dəfələrlə münaqişə dövründə və müharibə dövründə danışıqlarda, təmaslarda bulunub və nəhayətdə Türkiyədə sülh yaratma missiyasına daxil olub. Artıq Türk qoşunlarının bir qismi və min axtaranlar Azərbaycandadır və qısa müddət ərzində onların fəaliyyəti sistemləşəcək, strukturlaşacaq və Azərbaycanın sevə-sevə verdiyi bu rolu Türkiyə dövləti də sevə-sevə icra edəcək. Çünki qardaşın qardaş qarşısında xidmət göstərməkdən böyük bir şərəfi ola bilməz. Türkiyə prosesin içərisindədir, Türkiyə münaqişənin içərisindədir, keçmiş münaqişənin içərisindədir, indi də onun həll istiqamətlərində fəaliyyət göstərir. Bilirsiniz ki, Azərbaycan işğal altından azad etmiş rayonlarını geri qaytarandan sonra oranın yenidən qurulması, bütün mənalarda yenidən qurulması prosesinə start verib, artıq yollar çəkilir və Azərbaycan yolların, o Şuşaya gedən yolların, Kəlbəcər, Laçın və digər yolların çəkilməsinə Türkiyə şirkətlərini də cəlb edib və bu barədə açıqlamanı Azərbaycan Respublikasının prezidenti və Azərbaycan müvafiq qurumları verdilər. Bu çox bir xoş hadisədir. Yəni, savaşda da, döyüşdə də, vətən müharibəsində də Türkiyə yanımızdadır. O vətən parçasının azad olunmasından sonra da Türkiyə bizim yanımızda və dəstəyimizdə və oranın yenidən qurulması prosesində iştirak etməkdədir. Bu o qədər gözəl bir günlərdir ki, bu prosesi yaşamaq və Türkiyə Şuşaya yol çəkilişində iştirak edil cümləsini qurmaq bir neçə ay bundan öncə bizə fantastik gələ bilərdi, bizim üçün yuxu sayıla bilərdi və bunu kimsə qalxıb desəydi, bəlkə də digərləri ona belə çox xoş olan bu xəyal kimi baxardı. Amma artıq reallıqdır, gerçəklikdir. Bunu Azərbaycan ordusu həyata keçirib, bunu Azərbaycan dövləti başda Prezident Ali Baş Komandan İlham Əliyev olmaqla həyata keçirib və bu prosesin ən böyük memarlarından biri də Azərbaycan xalqıdır və onun o inadıdır, Qarabağla bağlı heç sönməyən istəyi və sevgisi. Çox sağ olun, Rauf müəllim. Təşəkkür edirik sizə. Teşekkür ederim. Sağ Sağ olun. Beləliklə, biz ATƏT-in Minsk qrupunun həmsədrlərinin öz istəkləri ilə Bakıya səfərini müzakirə etdik. Qonağımız isə Yeni Müsavat Media qrupun rəhbəri Rauf Arifoğlu idi. Sağ olun.